Sen de yer tapacağım. Ben prosta neye göre bunu size dedim ki? Evet. Orta əsrlərdən başlayaraq təsvib sənəti, eləcə də miniatura daha çox təşəkkül tapmağa başlayıb. Nəyə görə? Ona görə ki, o istər xristianlıq, istər İslam dininə, o müəyyən o qaydalarına uyğun olaraq, o mövhumatçıların müəyyən qaydalarına uyğun olaraq deyirdilər ki, insan surəti yaratmaq yalnız Allaha məxsusdur. Köşe. Təsib ərəb sözündən gəlib bizə, qızıllamaq deməkdir. Qədim tarixləri tam Uyğur türklərdə kimi gedib çıxır. Ən əsasən Orta Asiyada başlanmışdır, yaranmışdır. Təsib sənəti bizim üçün, biz türklərdən onu görmüşük. O Sultan Süleymanın vaxtında, ta ki türklərin, ta qədim sultanların dövründən gələn bir sənətdir. Təsibi ən əsasən fərmanlarda, saray fərmanlarında, Quran-ı Kərimin üz qabığında, iç səhifələrində daha önəminin yüksək göstərən bir işlərdə önəmli olduğunu göstərmək üçün qızıllamaq prosesini keçirdi. Müəyyən bir naxışlar qurulurdu və daha sonra o naxış qızıllanmaq etapında keçirdi və buna təsib deyilirdi. Aidi götürdüyümüz vərəqdə biz onu çəkə bilmərik. Çəksəydi uzun ömürlü olmaz. Müəyyən bir vaxtdan sonra o dağılmağa başlayacaq. Xüsusi vərəqlərdə çəkilir və xüsusi etablardan keçir. Burada yalnız qızıl deyil və müxtəlif rənglərdən də istifadə eləmək olar. Təsib çəkən xanıma müzəhibə, təsib çəkən bəyə müzəhib deyilir. Başladık. Sənət terapiyadır mən nəzərimdə, yəni öz düşüncəmə görə. İnsan sakitləşmək məqsədiylə, qidalanmaq məqsədiylə belə deyək, o mənada bu sənətlə məşğul oluram. Sonralar sevgim daha çoxaldı və davam elətdirməyi qarşıma məqsəd qoydum. Əslində, səbir tələb eləyən bir sənətdir. Çox səbirli səbir tələb eləyən bir sənətdir. Eyni zamanda səbir öyrədir adama. Səbirsiz olan insanlar belə sənətlə məşğulunda səbirlənir. Bu sənətlə də laf çox məşğulunda səbirli olmağa olursan. Thank you.
Əgər bugün təsib sənəti UNESCO-nun qeyri-maddi mədəni irs siyahısına daxil olsa, bu Azərbaycan mədəniyyətinin, Azərbaycan rəssamlığının bir daha qloballaşmasına səbəb olacaq, bir daha tanınmasına səbəb olacaq.